Mənim hər hansısa bir hadisəyə olan münasibətimi bilmək istəyirsinizsə, onda tam açıq, səmimi suallarınızı verin. Yəni, bu çox individual bir yanaşmadır. Birincisi, mənim o qədər pulum yoxdur ki, mən onları alım, yığım, kolleksiyam olsun. Gəlin yaddan çıxardaq ki, bu masadır. Bəyənirəm, ya bəyənmirəm. Hisslərə cavab verməyə ehtiyac da qalmır. Sizi hardan tanıyıram? Gəlin, biraz uzaqdan başlayın. Ya tipi rizoni qırdır. Çox sadələşdirirəm hər şeyi. Mən istəyirdim ki, biraz yaxın oturaq. Orada görüşdük, kebab yemişik artıq və ora olur müasir. Salam əleyküm, xoş gəlmişsiniz. Başlayıq söhbət eləmək. Mənim müasir incəsənətə olan münasibətim bir mənalı deyil. Deyə bilmərəm ki, mən bunu çox xoş deyirəm, bəyənirəm və ayırt edə bilirəm hansı yaxşıdır, hansı pisdir. Bax, burada hər hansı bir rəssam nə isə demək istəyib və mən bunu başa düşürəm və ya əksinə başqa cür başa düşürəm. Sadəcə olaraq, müasir incəsənət məkanları məndə xüsusi bir hiss oyadır. Hiss olunur ki, divarlar köhnədir, amma içəridə abhava çox gəncdir, çox iddialıdır, hətta deyərdim. Və buradakı abhava ən azından insana imkan yaradır ki, öz fikirlərini açsın və səmimi olsun, belə deyərdim. İstənilən hər hansısa bir işə, əsərə baxanda bir his var. Xoşum gəlir, ya xoşum gəlmir. Bilirsiniz, oradan sonra klasik incəsənətə gələndə də eyni şey olur. Hər hansı bir işə baxanda mən deyirəm ki, xoşuma gəlir, ya xoşuma gəlmir. Xırdalamıram onu. Çünki xırdalamaq üçün mənim kifayət qədər səriştəm də yoxdur, biliyim də yoxdur və bacarığım da yoxdur. Mən buna sadəcə adi bir seyirci kimi, adi bir izləyici kimi, bir muzeyin qonağı kimi gəlib baxıram, okey, bu mənim xoşuma gəlir.